Konağımız var. Studiyada tək deyiləm, sosial media hesablarımızı izləyənlər bilir ki, çox gözəl bir xanımla bərabərəm. Mən bugün studiyada Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri, modelyer, dizayner, sənətşünaslıq üzrə fəlsəfə doktoru Gülnarə xanım Xəyirlova müəllimlə bərabərdir. Gülnarə xanım, xoş gəlmisiniz. Çox sağ olun. Çox xoşdur sizi görmək. Çox sağ olun. Mənə də doğrudan xoşdur və burada dostlarımı da görmək, gəlmək, görmək, çoxdan görüşmədiyim dostlarımı daha da çox xoş olur. Gülnar xanım, adətən modelyer dizaynerlərə, qadın olan modelyer dizaynerlərə sual verəndə ki, sizdə bu istək hardan yarandı? Hamısı, əksəriyyəti belə cavab verir ki, uşaqlıqda gəlinciklərim üçün don tikirdim, şəkillər çəkirdim, müxtəlif eskizlər. Sizdə də belə olub tarixçi, yoxsa sizdə tamam başqadır? Tarixçi istər-istəməz hər birimiz uşaq ikən bu gəlincik mövzusu hamıda aktualdır. Düzdür, maşınla oynayan qızlarımız da olur. Ümumiyyətlə elə qızlar ola bilər ki, deyə bilər ki, mən heç gəlincik oynatmamışam, maraqlı olmayıb mənə. Amma mənim də gəlinciklərim çox olub və atam elm sahəsində olan bir insandı və o bütün respublikaları gəzirdi, konferanslar, tədbirlər və hər ölkədən mənə mütləq oranın milli geyimində, ora xas, ora aid olan bir gəlincik gətirirdi. Mən də bu gəlincikləri öz geyimlərimizə geyindirməyə çalışırdım, öz hazırladığım, toxuduğum, düzəltdiyim geyimləri geyindirməyə çalışırdım. Əlbəttə ki, bu məndə də belə bir hadisələr baş verib, amma zamanla heç mən uşaq ikən düşünmürdüm ki, mən dizayner olaram. Yəni, mənim fərqli və mən xarici dillərdə ürəyimdən keçirdim. Yəni, sənət tərəfə mənim meylim var idi, çünki sənət, karifey sənət insanlarını görüb böyümüşdüm. Ona görə sənətə bağlılıq vardı, sənət yoluna vardı. Amma sırf dizayner kimi bilirsiniz ki, o dövrdə, bizim uşaqlığımızın dövründə bu sənət dərzilik fəaliyyəti çərçivəsində var idi. Bu dizayner, modelyer belə bir mövzu yox idi. Və ali təhsildə belə onun təhsil alacağım bir fakültəsi yox idi. Var idi ancaq texnikum peşə məktəbləri səviyyəsindəki bir ziyalı ailənin övladının heç kim istəməzdi ki, valideynlər ən azından istəməzdi ki, sənin onun övladı peşə məktəbi. Yəni, o dövrdə çox prestij sayılırdı ki, sənin ali təhsilin olmalıdır. Yəni, o uşaqlar ki, daha çox peşə təhsilinə yönəlirdi ki, dərslərində çox spivat eləyə bilmirdilər. Nəsə, bəlli bir 8-dən və ya 9-dan onlar peşə və ya texniki məktəblərə üst tuturdular. Ona görə də o dövrdə bu mövzu olmadığına görə və bu mövzu artıq mən çox uzun illər sonra gündəmdə oldu ki, mən artıq ali təhsilimi almışdım. Mən pedagogika və psixologiyanı bitirmişəm Azərbaycan Pedagoji Universitetin və sonra əlbəttə ki, mənim içimdə də axı bu maraqlı da axı özüm dərziliyə getməmişəm, rəssamlığa getməmişəm, amma çox gözəl əl qabiliyyətim var və məktəb səviyyəsində, rəsim xəttdə, rəsim dərslərində hər zaman əla qiymətlərim olub və gördüyüm hər şeyi çəkə bilirdim. O qabiliyyət var idi. Və bu tək məndə yox, bizim üç bacı, bir qardaş olmuşuq, üç bacımın üçündə də vardı. Çünki bu da biraz mamada da vardı, elə bil ki, genetik keçmişdi o qabiliyyət. Ondan sonra əlbəttə ki, artıq gündəmi yarandığı zaman hələ ilklərdən idim. Demək olar ki, dördüncü insan olardım ki, mən bu sahədə. Çünki mən ailə qurdum, övladlar biraz və bəlli bir vaxtdan sonra mən bu sahəyə gəldim. Gəldiyim zaman 2-3 nəfər artıq fəaliyyəti olan dizaynerlar vardı bu sahədə. Bu sahə yavaş-yavaş maraq yaranırdı. Və o ildən bu ildə də bu sahədə çalışıram. 90-ların sonu 2000-lərin əvvəli idi Gülnarə xanım. Və siz demişkən, sizinlə birgə bir neçə modelyer dizayner var idi. Onlar fəaliyyət göstərdilər. Amma indi onlar sanki kölgəyə çəkirdilər. Amma Gülnarə Xəlilova öz brendini yarada bildi, öz markasını yarada bildi. Bir çox uğurlu əməkdaşlıq etdi. Bax, bu uğurunuzun sirri nədədir? Yəni, bilmirəm, milli ornamentlərdən istifadə etməyiniz qeym kolleksiyalarında, yoxsa uğurlu modellər seçməyiniz nədədir, yoxsa yəni, məqsəd qoyub, məqsədə doğru getməyinizdə idi. Bu bir xarakter məsələsidir. Yəni, mən başladığım işi yarıda qoymağı sevmirəm. Mən qalib olmağı sevən insanam. Mən özümə inanan insanam. Və hansısa uğursuzluqlar mənə güc verir. Məni geri itələmir, əksinə. Hansısa bir narahat bir mövzulardan mən güc alıram, daha da güclənirəm. Yenə də deyirəm, əsas burada xarakter məsələsidir və əlbəttə sevgi. Tutduğun peşəyə sevgi çox önəmlidir. Yəni, mən bu peşəni aktualdır, dəbdir deyə yox, bu peşədə maraqlı işlər gördüyüm üçün bu peşəni seçdim.
Çünki sənin gördüyün işlər kənardan maraq doğurmalıdır. Və mən bu işləri başlayanda, mən toxunma kolleksiyasının o üç nəfərin içində dördüncü insan əslində elə birinci kimi oldu. Çünki dünyada heç kimin etmədiyi bir yeniliklə gəldim. Kolleksiyalar başdan sona toxunma əl işlərindən ibarət idi. Sonralar mən, 2006'da artıq mən, 2006 və ümumiyyətlə o illər ərzində stilizə milli geyim nümunələri hazırlayırdım. Çünki mən sənət insanlarıyla da çalışırdım, qruplarla çalışırdım ki, onlara bu yönü, bu geyim tərzini hazırlayırdım. Onlarda yeni imicları formalaşdırırdım. Amma sırf milli geyim kolleksiyam 2006'da yarandı. Yəni, bu çox-çox sonraları idi. Və sosial şəbəkələr aktivləşdi 2008, artıq 2009'da deyəsən mənim də öz profilim oldu. Və sosial şəbəkələr aktivləşən dönəmdə artıq mənim milli geyimlərim çox populyarlaşdı və o geyimlər elə başladığım gündən də möhürümü, imzamı vurdum ki, yəni mən bunu da bacarıram, bunu da bacarıram. Yəni işləmədiyim sahə yoxdur. Bütün yollarda, bütün formalarda, bütün fərqli-fərqli geyimlər, hər bir şey. Yəni mənim elə bir şey yoxdur ki, deyim ki, mən bunu edə bilmərəm. Yəni düşünürəm ki, bir dizaynera və bir yaradıcı insana, bir peşəkar bunu deməməlidir. Yəni bu bizim əlimizdədir və biz bunu edə bilərik. Yəni mən bu məndə var. Və o zaman insanlara elə gəldi ki, ümumiyyətlə mən ancaq milli geyim dizaynerıyam. Çünki sosial şəbəkədə bu cür yayıldı. Ona qədər əlbəttə ki, bu sosial şəbəkələrdə hansısa profillərimiz yox idi, o aktivlik yox idi. Ancaq saytlardan və gedən, sənin haqqında haradasa gedən məqalələrdən, qəzetlərdə, jurnallarda və efirlərdən izləmək olurdu. Ümumilikdə isə mən... Yenə də deyirəm, sizin sualdan biraz çox uzaqlara getdim. Olur belə, bəlkə də o sualların içində bu suallar da vardı. Artıq mən onun cavabını verdim. Ümumilikdə özünə güvən və sənətini sevmək. Yəni, peşəni dəbri deyə seçməzlər. Peşəni sevdiyinə görə. Orada özündə çoxlu güc və qüvvə və yaradıcı qüvvəni hiss etdiyinə, yeni fantaziyaların, yəni hər çıxılmaz vəziyyətdən bir dəqiqə içində çıxmaq qabiliyyətini hiss edirsənsə, bu peşəni seçməlisən. Gülnarə xanım, amma etiraf edək ki, yəni Azərbaycan, yəni dünyanın dəb paytaxtı sayılacaq bir yerdə ilə azından, dünyanın dəb paytaxtı, dəbi diktə edən, məsələn, Parisdir, Milandır, New Yorkdur, Londondur və Tokiyodur. Bunlar əsas şəhərlərdir, orada dəb həftələri keçirilir. Amma siz dünyanın bir çox ölkələrində kolleksiyanızla iştirak etmisiniz defilələrdə və çətin deyil ki, yəni belə deyim də, dəb nəhənglərinin qarşısına çıxmaq və öz yaratdığın kolleksiyanı təqdim etmək. Bu da yəqin ki, özünə inamdan irəli gəlir. Yəni, siz öz yaratdığınıza inanırsınız. Bilirsiniz ki, bu uğurlu olacaq və maraq doğuracaq ən azından. Bəli, bax, o maraq doğurur və təəccübləndirir. Yəni, mənim qeymlərimi gəlib çox belə altının üstünə çevirirlər. Yəni, mən bunu gözümlə görürəm və de, Mojnov Smatret və ya hansısa xarici, lüboy ölkələr fərq etməz. Hamısında onlar o qeymləri çevirib baxırlar. Yəni, çox bəyənirlər və yenə də deyirəm, mən çox rahat arxayınam ki, hələ bir ölkə olmayıb ki, orada hansısa bir belə xoşa gəlməyən bir mimika insandan görüm, hansısa hər zaman çox təəccüb və çox maraqla izlənib əl işlərim. Çünki fərqli səpkidə kolleksiyalar nümayiş etdirmişəm, amma Azərbaycanımı tanıtmaq naminə, milli ruhum, uşaqlıqdan o tərzdə böyüdüyümüz üçün məhz milli geyim, stilizə olan kolleksiya olsun, sırf milli geyimlər olsun, mən bu mövzuda kolleksiyalarım çoxdur. Mən bu kolleksiyaları daha çox aparmağı və göstərməyi, Azərbaycanımı gözəl şəkildə təmsil etməyi istəmişəm və hər zaman maraq doğurur və bəli, dünyanın demək olar ki, ən məşhur, hətta bu pandemiya dönəmində mən 2 mövsüm 6 ay müddətində dünyanın ən məşhur brendləri ilə bərabər platformada çıxış eləmişəm. Burada həm birinci Qarabağ milli geyim kolleksiyamın nümayişi oldu. İkincidə isə yeni yaratdığım brendin Cizgibay Gülnarə Xəyalovanın nümayişi oldu və hər ikisi də oradan da dünyanın, yəni bu bir dizaynerin ən çox arzulaya biləcəyi bir hadisədir ki, sən artıq dünyanı lərzəyə gətirmiş və öz sözünü demiş böyük brendlərlə bərabər bir platforma paylaşırsan. Bu böyük uğurdur həqiqətən. Və əlbəttə sizin kimi insanlar, ümumiyyətlə sənətə dəyər verən insanlar, qiymət verən insanlar tərəfindən bu dəyərləndirilir və bilinir, diqqətə alınır və bunu bilirlər. Yəni, biri var yazını oxuyub üstündən keçə, bir də var onu açıb oxuyursan və orada olan uğuru
sən də bir fəxirlə hiss edirsən. Bu çox sevindiricidir. Təşəkkür edirəm. Nigarla günorta şousu da siz dinləyicilərimiz və birazdan söhbətimizi davam etdirəcəyik. Hələlik isə sizə xatırlatmaq istədiyim bir məlumat var. Verilişin baş sponsoru Capital Bank. Birinci bank. Yeni bir kart istifadəçiləri alış-veriş zamanı xərclədikləri məbləğin 8%-ni kartlarına geri ala biləcəklər. Belə ki, noyabrın 30-una qədər bir kartı onlayn sifariş edənlər kartı rəsmiləşdirəndən sonra 8 gün ərzində bütün alış-verişlərdə 8% cashback qazanacaqlar. Onlayn bir kart sifarişini capitalbank.az saytından və ya 1-81-96 qısa nömrəsinə SMS göndərərək sifariş edə bilərlər. Kiçik bir fasilə, daha sonra yenə bərabərik. Odur ki, dalğanı dəyişməyin. Nigarla günorta şousuna davam edirik əziz dinləyicilərimiz və mən xatırladıram ki, çox maraqlı bir müsahibim var bugün verilişimizdə. Gülnarə Xəlilova mənimlə bərabər də Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri də həmçinin modelyer dizaynerdir. Azərbaycanın ən məşhur modelyer dizaynerlərindən biridir. Bu sözü deməkdən çəkinməyəcəm və Gülnarə xanım haqqında bir seri də açmaq istəyirəm ki, vaxtı ilə Novruz bayramında və ümumiyyətlə hansısa bir milli bayramda bütün telekanalların aparıcıları Gülnarə xanımın geyimlərinə müraciət edirdilər. Üstəlik İndi də davam edirlər. Sadəcə artıq bəzi özüm yorulduğum üçün artıq demək olar ki, çox da vermirəm. Artıq çox yaxın dostluq münasibətim olan aparıcılara yox deyə bilmirəm. Amma ümumilikdə çətin bir məsələdir. Çünki artıq 2006-da elə ilk geyimdən partlayış oldu və mən özüm də belə qaldım ki, bu nə deməkdir? Bütün kanallar üstümə axşanda və bu uzun illər davam edir. Bəli. Gülnarə xanım, sizin bir modeliniz vardı. Bəlkə də ən sevimli modelinizdir. Çox gözəl münasibətdə olduğunuz bir insandır və düşünürəm ki, sizin geyimlərin populyarlaşmasında o insanın əvəz olunmaz rolu var. Tünzali Ağayevadan söhbət gedir, xalq artistindən. Yəni onu sizin kolleksiyanızın siması, muzası adlandırmaq olar, yoxsa yəni Tünzali xanımla iş Əslində, birliyi. Əslində kolleksiyamın simasını özümü nəzərdə tutmuşam, amma uzun illərdir iş birliyimiz olan bəli mənim yaxınım, əzizim, dostum, rəfiqəm və hətta illərdir çalışdığımız bir insandır Tünzali xanım. Elə həm də onu da ikimizi də sima olaraq götürə bilərəm, çünki mütəmadi mən də özümdən geyinirəm, o da məndən geyinir və bu bilirsiniz necədir? O insanın da peşəkarlara və peşəkarlığa verdiyi dəyərdir. Çünki mən çox insanlarla çalışmışam və hətta bir xeyli işlədiyim 7 il, 5 il, 10 il, 2 il. Ümumiyyətlə, elə bir sənət insanı yoxdur ki, Azərbaycanda. Demək olar ki, mən onu da işləməmiş olum. Amma burada bir xarakter, bir bağlılıq, bir üst-üstə düşən çox meyarlar var ki, insani faktorlar var ki, bizi bir-birimizə bağlayan və mən onun yanaşmasının da mənim yanaşmama yaxın olduğunu görürəm ki, bir peşəkar əgər hər şeyi bacarırsa, niyə mən gündə bir yerdə olmalıyam? Əgər mənə rahatdırsa bu insanla və o insan mənim hər istədiyimi həyata keçirtmək bacarığına, qabiliyyətinə malikdirsə, niyə mən gündə bir yer dəyişməliyəm? Mən özüm də beləyəm, həkimə qarşı, getdiyim saç ustama qarşı. Yəni, ümumiyyətlə, mən sədaqəti sevən bir insanam və anlamıram da ki, yəni, niyə axı eksperiment aparırsınız. Eksperimenti aparırsınız, eyni adamla aparın da hər üslubda, hər formada sizi obraza gətirə biləcək bir insan varsa, niyə görə siz hər dəfə bir yerdəsiniz? Yəni bizi bağlayan mənəvi dəyərlər də var ki, bir-birimizə çox oxşayan xüsusiyyətlərimiz var. Peşəkarlıqdan söz düşmüşkən Gülnarə xanım. Yəni bilmirəm, tez məşhurlaşmaq həvəsidir, ya nədir, ya sosial şəbəkələrin verdiyi sərbəstlikdirsə, yəni modelyer dizayner sənətinə, bu işə xüsusi maraq göstərən və özünü modelyer dizayner kimi təqdim edən dırnaq arası insanlar çoxdur. Nəinki bizdə, bütün dünyada belədir. Amma dəb aləmi elə bir şeydir ki, bu xüsusi bir bilik tələb edir, bacarıq tələb edir. Siz də razılaşarsınız ki, yəqin insanın super fitri istedadı ola bilər. Amma bu dəb sənayesinin, moda sənayesinin bazı biliklərinə sahib deyilsə, maraqlanmırsa, özünü təkmilləşdirmirsə, bu çətin qabağa gedə biləcək. Yəni, nədən irəli gəlir? Bax, bu dilitantlar haqqında fikrinizi bilmək istəyirəm. Bilirsiniz, bir fitri istedad deyirlər, Allah vergisi var. Mən özümdə onu görürəm. Hı-hı. Çünki mən, yenə də deyirəm, nə rəssamlıq, nə dərzilik təhsili almamışam. Və bunları Allah taala mənə veribsə, hər bir gördüyüm qiyim formasını necə, heç onun texnikasını görmədən, bilə bilmək ki, bu necə kəsilə bilər ki, bu forma alınsın. Bu, xüsusi bir fitri istedaddır. Biz seçilmişlərdən ola bilərik. Yəni, Allahın seçdiyi bəndələr var ki, mən onlardan biri özümü hiss edirəm. Və əlbəttə ki, onun verdiyi fitri istedadla yanaşı mənim zəhmətə
qatlanma həvəsim, sevgim, yəni hər bir işdə o əziyyətin olmasını məni yormur. Mən ondan sevinirəm, xoşum gəlir. Yəni o zəhməti, o sevgini qoymaq bir işə, o nəticəni də görəndə daha da xoş olur insana. Bugün gündəmdə deyə əlbəttə çox insanlar qeyri-peşəkar və heç o fitri istedadı olmayan, amma bəlli bir maliyyə dəstəyi olan insanlar bu sahələrə çox meyl eləyir ki, mən buna düzünü deyim, bəzən deyirlər, yox, bu normaldır da, yəni rəqabət olmalıdır. Rəqabət olsun, peşəkarlar arasında olsun. Peşəkarla edəcəyim rəqabətdən mən zövq alaram, amma qeyri-peşəkarla və bu gündəmə görə özünü popülarlaşdırsın deyə, tanıtsın deyə bu peşəni seçirsəm, mən bununla, bu mənim rəqibim deyil, yəni mənə maraqlı deyil. O hansı bir maddiyyatı yatırmış olsa belə işinə, o mənim gəlib rangıma və ya səviyyəmə mən olmaq məsələsi biraz çox böyük iddia ola bilər də. Ona görə də mən sevirəm peşəkar insanla söhbət eləməyi, işini sevən, o da bir bəlli bir zəhmətlə gəlirsə bu işin üstünə. Fərq etməz bu dizaynerdir, aparıcıdır, jurnalistdir, saç ustasıdır, fərq etməz. Yəni mən sevirəm ki, bir insan özü dişi ilə, dırnağı ilə bu sənəti gəlsin və özünə o adı qazansın. Bu çox önəmli məsələdir, amma əfsuslar olsun ki, çoxdur bugün 60-70 yaşında, 50 yaşında, 40 yaşında bir insan birdən-birə yaşa da bir şey demirəm. Bir yer açır və özünü modelyer adlandırır. Mən düşünürəm ki, o insan özünü business lady adlandırmalıdır. Modelyer yox. Çünki o insanın əlinin altında modelyerlər çalışır. O xanımın zövqü ola bilər, zövqlü geyim tərzi ola bilər. Bunu da anlayıram. Amma mən düşünürəm ki, bu işləri quran insanlar popülərləşmək istəyirlərsə, öz brendini yaradıb popülərləşmək istəyirsə, heç olmasa özlərini o zaman modelyer deməsinlər. Business lady, iş xanımı, filan moda evinin rəhbəri, çünki onun əlinin altında hamısının çox bacarıqlı, indi fərqli-fərqli dizaynerlər. Dizayner sahəsini bitirən hər insan super istedad olmur. İnanın ki, onun təhsilini alan 30-a yaxın insanı mən yetişdirmişəm əlində. Çünki praktika çox önəmlidir və insanın götürmə qabiliyyəti çox önəmlidir. Sənin başa saldığı və almaq, götürmək, ona o marağını göstərmək. O çox tələbələr olub ki, məsələn, mən valideynə demişəm ki, bu uşağın yoxdur da götürmə qabiliyyəti. Mən nə sizi aldatmaq istəmirəm, nə də həmən pulumu alıb ona dərsini deyəcəm. Amma axı yoxdur, baxıram ki, potensial yoxdur. Yəni, niyə özünüzü aldadarsınız, ya özünüzü buna boş pul xərcləyirsiniz? Bu da mənim xarakterimdə olan dürüstlükdən irəli gəlir. Çünki mən yalan danışmağı sevmirəm, mən olduğu şeyi deməyi sevirəm. Dostumdursa da, kimdirsə də, bəzən bu xarakterə görə bəlkə də məni sevməyənlər də ola bilər. Amma mən dürüstlüyü sevirəm. Olan şeyi düzgün danışıb, düzgün deməyi sevirəm. Ona görə də bilirsiniz, bu bir böyük bir bəladır hal-hazırda ki, hamının bir şeyə marağı və hamının gəlir qazanmaq naminə. Yox ki, mən istedadımı nümayiş etdirəcəm, mən etdiyimi hələ edən olmayıb. Bu nöqtəyi nəzərdən çıxış olsa adama xoş gələr ki, yenilik gətirdi, maraqlı bir işlərlə gündəmə gəldi. Amma daha çox əlbəttə ki, qazanç və popülarlıq. Elə bilirlər ki, bu işdə çox qazanç var. Hal-hazırda ümumiyyətlə, pandemiya dönəmdə ümumiyyətlə bu işin hər bir şeyi məhv oldu, getdi və dünyada bu industriyaya böyük bir zərbə dəydi. Amma mən düşünürəm ki, məhz bu yaradıcılıq sahəsi elə bir sahədir ki, rəssam, dizayner, hansısa ifaçı ola bilər, müğənni ola bilər. Doğrudan da istedadın varsa bu işin arxasınca get. Həm də belə deyim də, sosial şəbəkə akkauntunda gözəl görünür deyə hər dərzi özünü stilist adlandırmasının, hər dizayner adlandırmasının. Bütün dərzlər olub modelyer, dizayner. Və gəlin peşəkarlardan danışaq Gülnarə xanım. Yəni Coco Chanel ilə başlayır mənim üçün şəxsən dəb dünyasının tarixi ümumiyyətlə. Coco Chanel vaxtı ilə kişi qarderobuna aid olan elementləri gətirdi qadın qarderobuna. Daha sonra Dior 60-cı illərdə məşhur o New Look-u yaratdı. İncə bel, geniş ətək, bəli, Yves Saint Laurent smokingi qadın qarderobuna gətirdi. Daha sonra Dolce və Gabbana dueti Sicilya qadınının qara donunu gətirdi. Bunlar hamısı kulta çevrilmiş obrazlardır. Sizin üçün bax ilham mənbəyiniz olan modelyer kimdir? Bu sahədə klassiklərdən söhbət gedir. Əlbəttə ki, adını çəkdiklərimiz brendləri sevirəm. Dior, Chanel,
İfsanlarını çox bəyənirəm, Valentinanı çox bəyənirəm ki, Vivienne Westwood'u çox bəyənirəm, Gelmut Lang'ı çox bəyənirəm. Var yeni də çıxan çox artıq çıxışları ilə bir partlayış edən dizaynerlar var dünya podiumunda. Amma sevsəm də mən ümumiyyətlə çalışıram, nə çox dəb jurnallarına baxmağı sevmirəm, nə də çox moda həftələrini izləməyi sevmirəm. Hə, o heç ki özüm orada canlı iştirakçıyam və hər gün orada yıxsa mən onları izləyirəm. Amma xüsusi açıb kiminsə kolleksiyasını izləyim və oradan türklər demiş etkilənim və o geyimə oxşar bir geyim yaradım. Bu mənim tərzimdə deyil. Mənim özümə məxsus xəttim var, cizgim var. Cizgi brendinin də adı elə belə də cizgi qoyulmayıb. Yəni bu cizgini daşımaq lazımdır və nə gözəl ki mən bunu eşidirəm ətraf insanlardan ki sizin tərziniz, özünüzə məxsus tərziniz var. Bunu etmək lazımdır. Biz siz özümüzü oxşada bilərik, çox adamlar oxşada bilərik, amma sənin özün bir necə ki deyirik, onları xatırlayırıq. Zamanla yaqın ki mən də xatırlayanlar olacaq ki belə bir dizaynerimiz var idi, düzdür. Biz də bu moda sektoru artıq, məncə düşünürəm ki, həddindən çox artıq inkişaf etməliydi. Əfsuslar olsun ki, hər bir dizaynerin öz gücü sayəsində, hərəkəti çərçivəsində baş verən prosesdə biraz çətin olur bunu çox da inkişaf etdirmək. Çox yaxşı olardı ki, əlbəttə ki, burada biraz da bu sektora həqiqətən dövlətin də dəstəyi olsa, mən düşünürəm, biz də nələrsə edə bilərdik. Amma bu özəl bir sektordur, bunu da götürək. Dünyanın ümumiyyətlə harasına gedəndə dizaynerlar əslində özləri ödəmə edib gedirlər o tədbirlərinə. Mənim qismətim də belə oldu ki, mən ümumiyyətlə hər zaman deyirdim ki, yox, mən o böyük pulları bu sahəyə xərcləməyəcəm. Yəni, mən işimi görürəm, amma mən o pulları verə bilməyəcəm ki, haradasa gedim, öz reklamımı edim. Və belə baş verdi ki, mən ümumiyyətlə dünyanın demək olar ki, çox ölkələrində dəfilələrim olub və bu ölkələrin hamısında mən demək olar ki, qarşı tərəfin mənim səfərimi, gedişimi, ödəməsi sayəsində iştirak eləmişim. Bu da yaqın ki, mənim qeybimin artıq onlar peşəkarlar tərəfindən dəyər verilib və maraqları olması ki, biz istəyirik məhz bu ölkənin bu dizayneri bizdə iştirak eləsin. Yəni, belə alınıb ki, mən dünyanı öz nazirliklərimiz və öz qurumlarımız tərəfindən yox, məhz dünyanın qarşı tərəfin dəvəti ilə, onların məni tapması və dəvət etməsi nəticəsində dünyanı gəzmişəm. Bu da əlbəttə ki, birinə gedirsən, ikinciyə gedirsən və orada dostluqlar artır və biz bir-birimizlə artıq əlaqədəyik. Hansısa bir hadisə və yeni podiumlar olanda biz ora tövsiyə edirik bir-birimizi. Bax, bu dostluqlar nəticəsində əlbəttə ki, şükürlər olsun ki, demək olar ki, arzuladığım bir çox podiumlarda olmuşam, iştirak etmişəm. Günarə xanım, biz geyim kolleksiyası deyirik, bu kənardan dinləyən və məlumatsız adam üçün adi bir şey kimi görünə bilər. Amma mən bilirəm ki, kolleksiyanın yaradılması, materialların seçilməsi və bu materiallar təbii materiallar olmalıdır, çox bahadır. Bir geyim kolleksiyası, məsələn, əgər sir deyilsə, maddi baxımdan neçəyə başa gəlir və orada hansı materiallardan istifadə olunur? Təbii ipəkdən, bilmirəm, aksesuarlardan. Əlbəttə ki, mənim elə kolleksiyam var ki, ora 100 minlərlə pul xərcləmişim, həqiqətən. Çünki parçalar özəldir. Məsələn, VIP Milli Geyim Qarabağ kolleksiyam hər bir parça dünyada ikincisi olmayan parçadandır. Mən 4-5 il xarici ölkələrə gedib gəlmişəm, bax, bunlara pul xərcləmişəm ki, o parçaları yaradım. Əl işi ümumiyyətlə bahalı bir iş olduğu üçün bilirik ki, dünyanın bir çox ölkələri var ki, orada əl işçiliyi biraz ucuzdur digər ölkələrdən. Mən o ölkələrə səfərlər etmişəm ki, o parçaları orada işlədim və düşüncəmi, gələcəkdə olan kolleksiyanın yaranmasında olan düşüncəmi həyata keçirdim. Çox ucuz kapsulunu kolleksiyalar deyilən kolleksiyalar var ki, mən görürəm gənc dizaynerlar həddindən artıq ucuz yerlərdən o parçaları alırlar və öz düşüncələrini həyata keçirdirlər. Mən buna da normal baxıram, çünki o insanın da bacardığı, yəni bugün əlində olan öz ideyasını, öz fantaziyasını, yəni çox bahalı parçada edə bilməsə də, amma ən azından hansısa bir dəyərdə olan parça ilə həyata keçirdir. Amma mən parçaya hər zaman çox önəm vermişəm və demək olar ki, işlənən kolleksiyalarımda özəl parçalar hər zaman istifadə olunub, bahalı parçalar istifadə olunub, ucuz parçalardan ümumiyyətlə çalışmışam, istifadə etməyim. Ona görə də mənim bir geyimim, bəlkə orada elə geyim var, 20 yaşı var artıq.
15 yaşı var artık, ama giyim bugün de bakılır ki səliqəlidir, düzgündür. İnanın ki, keyfiyyətli parça ve düzgün iş prosesinde giyim de uzun ömürlü olur. Yani çok zayıf parça iki de bir cırıla bilər, tikişdən sökülə bilər. Bir de çok senin, onu da şükürler olsun ki, yine deyirəm de, bu iş belə bir işdir ki, bilmirəm de, Allah Teala'nın verdiği bir o düşünceler, fikirler. Yani heç vaxt bir, bizim bir sözümüz var, məhdəl qalmamışam ki, ay aman, mən burada neyim ki, bu formanı alın, bu konstruksiyanı yarada bilim. Yani hamısına bir çözümü anında tapa bilmişəm və o materialın işlənməsi var ki, o materialı işlədən zaman bəzi incə ipəklər, şifonlar var ki, onu işlədəndə elə bəzi tikiş hissələrinə elə işlənmələr eləməlisən ki, onlar tez cırılmasın, sökülməsin, dağılmasın. Yəni bu məqamlara çox diqqət vermək lazımdır. Çünki mən adi bir tikişdə balaca bir əyrilik gedəndə onu söktürüb yenidən tikdirirəm. Mən çox diqqətliyəm. Yəni sizin kolleksiyalarınız, Gülnar xanım, tam hüquqla ot kütür sayıla bilər. Bəli. Dəb dünyasında belə anlayış var da, əziz dinləyicilərimiz, ot kütür və pret-a-porte geyimlər var. Ot kütür, yəni Gülnar xanım deyən kimi, baha materiallardan istifadə olunan, əl işi ilə işlənmiş kolleksiyalardır. Pret-a-porte isə Fransızdan satışa hazırdır. Məsələn, bir bluz ola bilər. Bəli. Amma burada da mən biraz baxmayaraq ki, bəlli bir fabriklərlə də çalışıram. Həmən o maykaları, koftaları, hansı giyimlər özümüzdə də tikilir. Amma o fabrikdə olanda belə mən onlardan biraz o mövzularda ki, burada bu olsun, xoşuma gəlməndə orada da onu. Məsələn, sizin o kolleksiyada olan adi hudiləriniz var, üzərində bu ta milli ornamentlər olan. Onlar belə baxanda hətta şəkildə görünür ki, keyfiyyətlidir. Halbuki bu geniş kütləçindir. Yəni bizim özümüzdə hazırlanır. O istərsəməz yenə də ucuz alınmır, predapardı. Amma yəni ən ucuz predapardı da bəzən qiymət gəlib çıxa bilər, haradasa 250-350. Yəni yenə predapardaya aid olan qiymətdir. Yəni bilirsiniz, ucuz və keyfiyyətsiz iş edə bilmirəm sadəcə. Mən aldanmağı və aldatmağı sevmirəm. Mən əgər mən də o necə gəldi eləsəm və baxmasam, yəni orada ikinci stroçkaların, orada hər ikinci o işlərin, naxışların, tikişlərin hamısının yeri var da, o düzgün tikiş sayılır onlar. Onu etməmək, yəni yola verməm, mən yola verə bilmirəm. Nə özümü, nə müştərimi, nə məni seçən insanı. Mən orada pulsuz belə iş etmiş olsam o insana ki, belə hallarım da o qədər olub ki, yaxın insanım da ona onu hədiyə etmişəm və ya hansısa bir layihə çərçivəsində biz ödəmə götürməmişik, o layihəyə onu bir dəstək olaraq etmişik. Orada belə mən işçilərimlə mübarizədə oluram ki, orada mənim adım var. Yəni bu ad elə belə olmayıb gəlib bu yerlərə, bu illər ərzində, bu neçə illərdə bu ad əgər bu pandemiyalara, bu devalvasiyalara rağmen bu yerlərdə gəlib hələ də adın hallanırsa, hələ də səni anırlarsa, səni xatırlayırlarsa, səni görmək istəyirlərsə, səni verilişlərinə dəvət eləmək istəyirlərsə, demək ki, burada bu nəsə var. Yəni bu ad elə belə ortaya çıxmayıb ki, mən burada hansısa bir əyri tikişlə və ya hansısa xoşa gəlməyən bir işlə onu bada verim. Çox perfeksionistsiz. Çox. Yəqin bu həyatda sizə bəzən mane olur, amma çox gözəl xüsusiyyətdir. Çox mane olur, amma neyinim beləyəm də. Sədaqətliyim mane olur. Perfeksionist olmağım, mükəmməlçi olmağım mane olur. Dürüstlüyüm mane olur. Çox mane olan, yaltaqlığı bacarmamağım çox mane olur ki, bacarmıram da. Beləyəm, nə deyim. Amma yenə də düşünürəm ki, xarakterimi və şəxsiyyətimi qorumaq ən birinci mələ gəlir ki, peşəkarlıq üçün də ilə, hər insani xarakter üçün də. Yəni, mənə lazımdır deyə mən kiməsə yaltaqlana bilmərəm. Mən bacarmıram belə şeyləri. Bayaq Qarabağ kolleksiyasından danışdınız Gülnarə xanım. Bu da çox uğurlu kolleksiyalardan biridir. Həm də onunla uğurludur ki, onunla əlamətdardır ki, biz zəfərimizi qeyd etdik, zəfər gününü qeyd etdik. Yəni 30 il ərzində həsrətində olduğumuz torpaqlarımıza qovuşduq. Azərbaycan ərazi bütövlüyü bərpa olundu və siz Qarabağ kolleksiyasını təqdim etdiniz artıq ürək ilə, istək ilə. Əslində, bəli, bu kolleksiya 2015-ci ildə hazır idi. Hı-hı. Və o kolleksiya Çində, Rusiyada, Avstriyada, Amerikada, Londonda, bir çox ölkə, yox, Amerikanı bu zəfər günləri ərəfəsində etdim. Bir hardasa bir ona yaxın ölkədə nümayiş olundu. Amma məhz zəfər günlərindən öncə bu avqust hadisələrində ki, bizim artıq müharibə günləri başladı. O ərəfədə ki, o hadisələrdə
bətax qonşuların etdiyi hərəkətlərə bir cavab, gözəl bir cavab oldu ki, məhz FNL Network kanalında və Los Angeles şəhərində Qarabağ kolleksiyası təqdim olundu və 6 ay platformada qaldı. Bu çox möhtəşəm bir zərbə idi də. Mən bir dizayner kimi birinci deyir o zərbəm oldu. Bax belə ki və 6 ay boyuncası biz zəfərimizi də çaldıq və bu mövzuda mən Qarabağ Azərbaycandır deyə bir layihə də etdik. Zəfərimizə həsr etdik. Hətta yenə zəfərimizə həsr edərək biz bir kataloq ərsəyə gətirdik. Bu əlbəttə ki beynəlxalq Türk Mədəniyyəti və İrsi Fondu ilə bərabər, onun prezidenti Günay Xanım Əfəndiyeva ilə bərabər bir layihə elədik. Qarabağ Azərbaycandır dəfiləsini etdik bu geyimlərdən ibarət və əlbəttə ki, bir kataloqumuz işıq üzü gördü ki, bunların hamısını əlbəttə ki, biz sevinərək, sevərək etdik və əlbəttə ki, mən də çox bəxtiyaram ki, bizim Ali Baş Komandanın və qüdrətli ordumuzun sayəsində biz bu zəfəri yaşadıq və inşallah ki, Allah bizim xalqımıza hər zaman sevinçli günlər və zəfər günləri nəsib etsin. Gülnara xanım, bilmirəm, bəlkə bir neçə il bundan əvvəl sizə bu sualı versəydim, cavabınız fərqli olardı, amma indi təxmin edirəm ki, hansı cavabı verəcəksiniz. Ən sevimli aksesuar hansıdır sizin kolleksiyanızda? O məşhur bir broş yaratmışsınız. Yəni, odumu, bəli, odumu yoxsa başqa bir aksesuar? Hal-hazırda artıq xarı bülbül broşumdur, həqiqətən. Xarı bülbül mövzusunun işləndiyini elə bilirdim. Əfsuslar olsun ki, araşdırdım və ona görə o mövzuya toxunmurdum. Çünki mən əgər Azərbaycanda o mövzunu işləyibsə hansısa dizayner, mən sevmirəm təkrar etməyi. Hə, məni təkrar edə bilərlər, amma mən təkrar etməyi sevmirəm. Və düşünürdüm ki, bu işə 2-3 dizaynerin adı hallanırdı ki, bu işə toxunmuşdular, yəni rəssamların. Sonra araşdıranda gördüm ki, bu xarı bülbül yox, ördək gülünün vəsfindən söhbət gedir. O parçalar da ördək gülü rəsmi ilədir. Hətta bugünə kimi də elə insanlar o ördək gülünü xarı bülbül adına hansısa kiməsə təqdim eləyirlər. Mən bu qədər bunun təbliğatını apardım. Bəzən liçinlarına yazırdım, bəzən elə hər efirdə deyirəm ki, axı bunu ediriksə gəlin, necə bir ictimai insan və ya bir siyasi xadim əlində ördək gülünü kiməsə hədiyə verə bilər tablosunu. Necə bunu hansısa bir dizayner ördək gülünü edib üstünə Qarabağla bağlı bir imza, söz yazar. Ördək gülü Avstriyada bitən, orxideya növünə aid olan bir güldür ki, xarı bülbül də orxideya növünə aid olan bir güldür. Amma ördək gülü Avstriyanın cənubunda bitən bir güldür. Yəni biz onu necə Qarabağ adına bağlayaq və bu cür kalendarlar çıxdı, bu cür maykalar oldu, bu cür geyimlər oldu. Yaxşı, uzun zaman bundan qabaq bu qədər aktual deyildi. Mən o dizaynerları haradasa başa düşə bilərəm ki, onlar düşünüblər ki, bu xarı bülbül budur. Amma mən də ilk başlayanda bir az o güldə çıxdı, bu güldə çıxdı və mən araşdırdım, həmən gördüm ki, bu o gül deyil. Araşdıranda zatən bunu görmək olur və ən azından kimsə sənə bunu deyəndə ki, xanım, bu deyil, budur. Hər hansı işin sahibi olsam belə də, bu insan sənə deyirsə, sən bir bunu araşdır, buna belə boş yanaşma ki, yox, elə budur. Yəni, dəfələrlə mənim bu israrımdan sonra düzdür, sonra bəzi insanlar dedi ki, üzürlü say, sən bizə bunu dedin, biz bunu etmirdik. Bunu deyənlər də oldu, amma hələ də səhv yolda olanlar da var. Mən artıq üçüncü xarı bülbülümü yaratdım, cizgi brendinə aid olan xarı bülbül. Çünki ilk ikon yarananda əlbəttə hamı ondan istifadə etdi və bir də bir başqa versiyada var idi, ondan da istifadə etdim. Və mənim şəxsi adminim söylədi ki, belə bir məktub gəldi ki, hətta bir paylaşımın altında yazılmış ki, bu sizin deyil, niyə işarələmirsiniz bu bülbülü edən insanın adını? Axı bunu bilmirsən, bu internetə yayılıb artıq. Yəni bu iki naxış, iki gülün ikonu yayılıb internetə. Və əlbəttə ki, bu da bir xoş hal deyil də kiminsə deməyi ki, və ya mən hansısa bir iş görmüşəmsə, orada kimisə niyə işarə eləməliyəm ki, nə çətin şeydir ki, mən onu yarada bilim. Hə, biri var, bu özəldir, yayılmıq, biri də var, yayılıb, bunu hamı istifadə edir. Siz bütün bu gün milyonlarla insana yaza bilmərsiniz ki, bunu istifadə etməyin, bu mənimdir. Artıq bu sizin əlinizdən çıxıb, ya çıxartmazdınız orginalı, ya da ki, çıxıb. İndi məndə orginallar məndə olduğu halda mənim də baxıb oradan xoşuna gəlib, onu kopyalamağa çalışan insanlar olacaq. Var, olub, olacaq da.
Əfsuslar olsun ki, ideya uğurları var və hər bir işin gedib onu sənədləşdirənə kimi bizim ömrümüz keçər. Yəni, hər bir ideyanı mənə bəzən sual verirlər ki, siz müəllif bunu patentləşdirirsiniz. Deyirəm, mən adımı patentləşdirə bilərəm. Amma mən etdiyim hər yeniliyi, gündə bir yeni bir iş çıxır. Mənim elə ömrüm o sənədləşməklə keçsə, nə olacaq ki? Bu çox çətin bir məsələdir. Yəni, bunu etmək olmur. Hələ də bizdə biraz bunu... Bilmirəm, nə dərəcədə bu hüquqlar yenə də qorunur, qorunmur. Biraz çox çətindir. Və əlbəttə ki, mən o sözü götürməyəcək insanam. Yəni, mən kimisə naxışını özümdə, mən həmən ilk naxışımızı yaratdıq. Sonra ikinci və üçüncü naxışlar məhz 3D proqramında hazırlandıq xüsusi mənim sifarişimlə. Və gözəl də bir işlər nəticəyə gəlir ki, indi sizin dediyiniz o broşlar da elə o 3D ilə olan broşlardır ki, çox gözəldir və mən bunu həm sevərək hədiyə edirəm, həm çox alırlar, istəyirlər bunları. Yəni, mən düşünürəm ki, mən elə bir insanam ki, bugün gündəm vətənpərvərlikdir deyə, mən o gündəmdə varam, tez pul qazanım deyə, mən bu vətənpərvərliyi illərdir edirəm. Mənim xalçaların dili kolleksiyam 2016-cı ildə Rumıniyada 2 ödül nominasiyaya ödül qazandı. Yəni, xalça mövzusuna... İndi təzə-təzə toxunurlar. Mən bu xalça mövzusunu tək başına özüm, öz büdcəmə, öz gəzməyimlə, öz əyləncəmlə, öz gözəl bir özümə istirahətimdən kəsib etdiyim kolleksiyalardır. Yəni, mən düşünmüşəm ki, mən neçə illər dalbadal istirahət etməmişəm, amma həmən yayı mən oturub o kolleksiyaları yaratmışam. Mənim vətənpərvər ruhumdur, vətənə olan sevgimdir, Azərbaycana olan sevgimdir. Mənə dəfələrlə deyiblər ki, nə inirsən, sən bu sənə pul gətirmir axı. Sən həqiqətən o kolleksiyalar mənə pul gətirmir. Mən deyirəm, anlamırsınız, mən artıq bu mənim ruhumdadır. Mən əgər pulu düşünsəydim, yaqın ki, mən də başqa cür dizayner olardım. Gülnarə Xəylova olmazdım. Mən bugün etdiyim bu gözəl işlərlə, layihələrlə birinci növbədə Azərbaycanın mənə dəyər versə də verməsə də mən Azərbaycanımı sevirəm. Mən bir Azərbaycanlı kimi bunu etməyə özümü borçlu bilirəm. Mən bir Azərbaycanın vətəndaşı kimi Azərbaycanımı gözəl şəkildə layiqincə təmsil etməyi sevirəm. Bu artıq yenə də deyirəm bir şəxsiyyət, bir xarakter mövzusu, söhbətidir, faktorudur və ona görə də yenə də uzun cavab verdim. Yəqin ki, orada bu suallar da olacaqdı. Gülnarə xanım, bax, aksesuarların yaradılmasına dediniz. Məhz xarı bülbül broşunun hazırlanmasına, o yəqin ki, çox gözəl xırda daşlardır. Onları əllə hazırlayırsınız təbii ki. Özünüz hazırlayırsınız, yoxsa xüsusi, yəni... Yox, bu işlə məşğul olan mənim rəssam qızlarım var, iş əl işi ilə məşğul olan qızlarım. Amma hər naxış birinci və ikinci iş geriləndə, təzə iş başlananda artıq hər şey mənim okeylənir ki, bu yaxşıdır, yox, bu burada olmaz, bu burada... Okeylənirsə artıq sonrası rahat olur. Onlar onu rahat başlarını salıb işlərini görürlər. Amma başında, işin başında boy hər hansı bir geyim ərsəyə gələndə də, hər hansı bir dizayn, yeni dizayn üzərində iş qurulursa, mütləq onun hər nöqtəsi, hər ilməsinə qədər mən diqqətlə baxıram. Yox, bunu götürək yerinə, bunu qoyaq, bunu eləyək, bunu yox, belə eləməyək. Yəni, bu mütləq vacibdir. Çünki sən işin başında... İlk zaman olan işin başına mütləq durmalısın. Mən bəzən deyirəm ki, bizim işə belə çox rahat kimi baxırlar. Mən deyirəm, baxın, bir geyimin, bir axı siz o sualı verdiniz, o sözü fikri demək istəyirdim əslində. Bir geyimin ərsəyə gəlməyi üçün birinci onun düşüncəsi gəlir. Sonra onun eskizi yaranır. Yəni, bu bir tək insanın işi deyil, bu bir komanda işidir. Sonra sən o eskizə uyğun o rəngləri, o parçaları seçirsən, ona uyğun... klivoyu, düyməsi, zamoku o qədər bir geyimin başa gəlməsi üçün çox şey lazımdır ki və sən həftələrini buna sərf edirsən və buna deyən ki, nə var ya burada bunu belə gəlib deyən adama belə qəribə baxırsan ki məsələn mənə kitab yazmaq daha rahatdır asan gəlir, niyə? Çünki bəzən deyəndə ki, kimsə mən anladıram da başa salaram, ona görə rahat gəlir ki, kitabı mən əlimlə yazıram. Qələmlə yazacamsa qələmimlə yazdıram və beynimin məhsuludur, düşüncəmin məhsuludur. Mən orada heç kim lazım deyil. Bir tək kitab nəşriyyata və onun dizayn məsələlərində bəli artıq sən harasa müraciət edirsən. Səhnədə oxuyan ifaçı. Düzdür, onlarda biraz başqa da aranjman da var, onlarda da biraz komandın işləri var, amma canlı ifaçıya yenə də öz səsi və özü. Mikrofon,
səsi özü getdi, ifasını elədi, gəldi. Bizim iş çox çətindir. Bizim işdə o qədər əlvin altında məhsul olmalıdır ki, sən o məhsuldan yol ala biləsən. Sən o materiallardan, yəni bugün bunu alım, qoyum, sabah yox. Gərək əlvin altında olsun və bu da bəlli bir büdcənin və bəlli bir xərci istəyən bir şeydir. Ona görə də kolleksiyaları yaratmaq doğrudan çox çətindir. Və heç də asan gəlməsin kənardan. Bir geyimin, adi bir yubqanın tikilişinə sənin ən rahat, düzgün və yaxşı keyfiyyətli işdən söhbət gedirsə, bəlli bir zamanın gedir və buna biraz məli qərqi ciddi yanaşmaq lazımdır. Nigarla Günortaşovsunda siz dinləyicilərimiz və modelyer dizayner Gülnarə Xəllova bizimlə bərabərdir. İndi kiçik bir fasilə verəcəyik, sonra yenə bərabərik. Beləcə davam edəcək, odur ki, dalğanı dəyişməyin. Gülnarə xanım Xəllova bizimlə bərabər idi əziz dinləyicilərimiz. Azərbaycan Milli Geyim Mərkəzinin rəhbəri, sənətşünaslıq üzrə fəlsəfə doktoru, modelyer dizayner. Bir sözlə həm çox istedadlı, həm çox savadlı xanım, məşğul olduğu sahənin hər incəliyinə bələd olan və təkrarsız kolleksiyalar yaradan Gülnarə xanım, mən bu işdə sizə daha da böyük uğurlar arz edirəm. Kifayət qədər uğura imza atmışsınız və sizin yerinizə bəlkə başqası olsaydı deyərdi ki, artıq nə etmişəmsə etmişəm və salam. Bundan sonra adım mənim üçün istəsin. Həm perfeksionistsiz, mükəmməlçisiz özünüz demiş. Həm də yəni bundan sonra bilirəm ki, sizdən çox maraqlı işlər görəcəyik biz hələ də. İnşallah. Planlarınızda inşallah. Nə var ümumiyyətlə? Təəccübləndirəcəm. Yeni bir kolleksiya hazırlanır maraqlı. Bəzən olur, mənim də tükənib və yorulduğum zamanlar olur, qeyri-peşəkarlıqlarla rastlaşdığımda. Amma deyirəm, sənin ixtiyarın yoxdur. Sənin ixtiyarın yoxdur. Sən xalqınsan, özünün deyilsən və sən bu işlərdən geri özünü qoymamalısan. Sən yenə də öz peşəkarlığını, öz işini davam etdirməlisən. Bunu özümə deyirəm. Bilmirəm nə dərəcədə doğru deyirəm, amma həqiqətən düşünürəm ki, bu qədər əməyi, bu qədər düzgünə işə yanaşmağı, peşəkarlığı birdən-birə silmək olmaz və əlbəttə ki, yeni-yeni layihələr var, yeni maraqlı kolleksiyalar var. Hələ elələri var ki, lap, bax, əlimin altındadır, amma zamanını gözləyirəm ki, onu, yəni mən dayanmıram. Və inşallah, əlbəttə ki, o yeni bir neçə kolleksiyanın da əks-sədası gələcək. Qismət olar, gəlib burada sizdən də bölüşüb paylaşarıq. Bəli, artıq intriqa yarada bildiniz, gözləyirik. Böyük səbirsinlə Gülnarə xanım. Təşəkkür edirəm sizə, minnətdaram. Mən də böyük zövq aldım. Həqiqətən son zamanlar biraz efirlərdən özümü qaçırdıram, biraz başım qarışıq olur və mən düşünürəm ki, bilmirəm, işi gücü olan insan necə gedib efirlərdə zaman keçirdə bilər, amma mən illərdir qazandığım elə efirlərimizdən dostlarım var, əzizlərim var ki, onların dəvəti mənim üçün həmişə xoşdur və mən sevə-sevə gəlirəm və doğrudan böyük zövq aldım, ehtiyac var idi. Təşəkkür edirəm sizə, uğurlar Gülnarə xanım. Minnətdaram ki, gəldiniz, həm söhbətim oldunuz. Minnətdaram.